da doğrudan da mentik var. Söhbət ondan gedir ki, balaca bir Azərbaycanda 10 milyonluq, hələ mən deyərdim 7 milyonluq, əslində 7 milyondan artıq adam yaşamır bugün Azərbaycanda. 7 milyonluq əhaliyə bu qədər partiya lazım deyil. Hətta sabah Azərbaycanda demokratiya qələbə çalsa da, onun mənası yoxdur bu qədər partiyanı saxlamağın. Bu hamısı, bilirsiniz, cəmaatın cibindən gedir axı. Bu partiyaların maliyyələşdirilməsi var. İstəyir büdcədən getsin, istəyir cəmaatın öz cibindən getsin. Bunun bir məntiqli nəticə, məqsədi olmalıdır axı. İndi o ki qaldı Ələyevə. Mən diqqətlə baxdım onun müsahibəsinə. Bilirsiniz, mənim ona böyük hörmətim var. Bir insan kimi, bir siyasətçi kimi. Hətta müəyyən dərəcədə onun bəzi fikirlərinə mən razı olmasam da böyük bir hörmətim var. Amma söhbət ondan gedir ki, əgər doğrudan da siyasətlə məşğul olmağı davam etmək istəyirdisə Ələliyev, onun bir neçə çıxış yolları var. Birincisi də ondan ibarətdir ki, seçdiyi böyük bir partiya, tutaq ki, Müsavat Partiyası və yaxud Xalq Cəbhəsi Partiyası, onlardan birini seçib öz tərəfdarlarını da müvəqqəti olsa da o partiyanın bir bölgəsi kimi, bir hissəsi kimi, Bölməz, filialı kimi, bir bölməsi şöbəsi kimi kimi. saxlaya bilərdi. Bilirəm, söhbət ondan gedir ki, partiyanın gərək azı bir 5000 tərəfdarı olsun ki, o partiya icazə versinlər. Ümumiyyətlə, bu demokratik qanun deyil. Amma Azərbaycan şəraitində mən niyə buna ağıllı layihə deyirəm? Ona görə ki, bilirsiniz, kimsə başa düşüb ki, belə bir layihəni xalqda müsbət qəbul eləyərlər. Əhalinin çoxu fikirləşir ki, əşi, bu qədər partiya yaradıblar, amma bir köpüklük xeyri yoxdur. Heç birinin. Beşi birə dəyməz, biri beşə dəyməz. Hamısı da bla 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 Amerikanlar bir söhbətlə məşğuldur. Lozunlar, vəssalam. Keçmiş naftalin dövründən qalan lozunlardır. Yeni bir fikir, yeni bir ideya, yeni bir təşəbbüs, siyasi texnologiya yaradan partiya yoxdur Azərbaycanda. Ona görə də xalqın müəyyən hissəsi, mən deyərdim böyük bir hissəsi, deyir ki, əşi, bağlayırlar, yaxşı eləyirlər. Az olsun, keyfiyyətli olsun. Azərbaycanın şəraitində bugün Azərbaycana partiya lazım deyil. Yeni partiyalar. Partiyaların sayı da kifayətdir. Her şeyi, lozunglardaki göz qabağında. Azərbaycana bugün Prigojin lazım. Prigojin de olmasa Rövşən Cavadov lazım. Rövşən Cavadov da olmasa Sürət Hüseynov lazım yaxşıdır. Mənim nöqtəyi nəzərimdə. Çoxlar deyir ki, Sürət haindir, ruslara satılır. Azərbaycanın müasir tarixində elə bir rəhbər yoxdur ki, Rusiya işləməsin Elçi Bəydən başqa. Hamısı Rusiya işləyib də, Rusiyanın agentidir. Bugünkü də, sıra agentidir.